2025-ci il Hyundai Sonata Hybrid Limited 2 motor, 46 min mil yürüyüşləndir. 17 min dollar start qiymətinə maşın bu gün aksiyona girəcək. Maşının buferində zədə var, kapotunda, bir də krılosunda. Farası da qırılıb. Gözəl maşındır. 360 kamera, polnu fulldur maşın. Head-up display, panorama lük, 4 qapıda daha çarşı daxil olma mövcuddur. Kör nöqtədə var maşında. Memory paket, Bose səs sistemi, Sidenkin elektron idarə olunması, Sidenkin isidilməsi, soyudulması, kablosu şarj olma, elektron pribor, CarPlay dəstəkləyən monitorla. Maşının salonu çox gözəldir, təmizdir, səliqəlidir. Buradan da maşının VIN kodunu qeyd edilir.